Parisdə BMT-nin iqlim dəyişikliyi üzrə 21-ci konfransına gələn Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva və fondun vitse-prezidenti ID İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanı konfransın baş katibi səfir Pierre-Henri Guignard qarşıladı. Noyabrın 30-da başlayan bu konfransın əhəmiyyətini və müzakirəyə çıxarılan məsələlərin aktuallığını tədbirdə 150-yə yaxın dövlət və hökumət başçısının iştirak etdiyi bir daha təsdiqləyir. Konfransda müzakirəyə çıxarılan mövzulardan biri dünyada istixana qazlarının azaldılması və iqlim dəyişikliyi ilə mübarizə çərçivəsində diskussiyaların keçirilməsidir. Mehriban Əliyeva və Leyla Əliyeva tədbirin keçirildiyi məkanla tanış oldular. Dekabrın 11-nədək işini davam etdirəcək konfransın təşkil olunduğu məkanda müxtəlif ölkələrin pavilyonları qurulub. Mehriban Əliyeva və Leyla Əliyeva bu pavilyonları gəzdilər. Konfrans çərçivəsində keçirilən az karbonlu inkişaf və iqlim dayanıqlığı üçün innovativ yanaşmalar adlı tədbir, Mərkəzi və Şərqi Avropa və Mərkəzi Asiya ölkələrində davamlı inkişafın təmin edilməsi, həmçinin ətraf mühitin mühafizəsi istiqamətində həyata keçirilən tədbirlərə həsr olundu. Tədbirə xüsusi qonaq qismində dəvət olunan Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva mövzu ilə bağlı fikirlərini bölüşdü və təsisçisi olduğu ID İctimai Birliyinin bu sahədəki təcrübəsindən danışdı. Leyla Əliyeva çıxışında bəşəriyyətin qarşılaşdığı aktual ekoloji problemlərə toxundu və onların həlli yolları barədə təkliflərini bildirdi. Qeyd etdi ki, beynəlxalq ictimaiyyətin gələcək nəsillər qarşısında mənəvi öhdəliyi, ekosistemin, eləcə də nadir flora və fauna növlərinin yaşaması və inkişaf etməsi üçün şərait yaratmaqdır. Təbiətdən qiymətli və füsunkar heç nə yoxdur. Təbiət heç kəsə məxsus deyil. O bizə verilmişdir və bizim vəzifəmiz onu növbəti nəsillərə ötürməkdir. Ətraf mühiti qorumaq məqsədi ilə yeni həll yollarını tapmaq üçün əməkdaşlıq etməliyik. Heç bir ölkə bu problemi təklikdə həll edə bilməz. Əziz dostlar, bugün sizə öz təşkilatımız, IDEA, Ətraf mühitin mühafizəsi naminə Beynəlxalq Diyalıq İctimai Birliyi haqqında məlumat vermək istəyirəm. Təşkilat 4 il bundan əvvəl Azərbaycanda təsis edilib. Azərbaycan qədim ənənələr və zəngin tarixə malik, şərq və qərbin qovşağında yerləşən bir ölkədir. Azərbaycan həmçinin başı qarlı dağlar, çaylar, göllər, böyük meşələr, çəmənliklər və ovalıqlar diyarıdır. Mövcud 11 iqlim qurşağından 9-u Azərbaycanda var. Bu da ölkəmizə zəngin biomüxtəliflik verir. IDEA-nın əsas məqsədi gənc nəslin nümayəndələrini həm ölkə daxilində, həm də xaricində ətraf mühiti qorumağa cəlb etməkdir. Bu yaxınlarda BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı FAO-nun xoşməramlı səfiri təyin olunduğunu bildirən Leyla Əliyeva IDEA-nın xətti ilə həyata keçirilən layihələr haqqında danışdı. Bildirdi ki, təşkilatın son 2 ildə fəaliyyətinin əsas istiqamətlərindən biri nəsli kəsilməkdə olan heyvan növlərinin qorunmasıdır. Azərbaycanda biz özümüzün Qafqaz beşliyini yaratmışıq. Bunlar qonur ayı, qartal, bozqurt, ceyran və Qafqaz bəbiridir. Nəsli kəsilməkdə olan bu heyvan növlərinin davamlı mühafizəsi təşkilatımızın əsas məqsədlərindəndir. Ötən bir neçə ildə ceyranın regionumuzda vəhşi təbiətə buraxılması yolları üzərində çalışmışıq. Birinci Qafqaz Pişiklər Sammitini Bakıda təşkil etmişik və burada məqsədimiz Qafqaz bəbirinin pələngin ardınca nəslinin kəsilməsinin qarşısını almaq idi. Nərə balığının yetişdirilməsi və Xəzər dənizinə buraxılması layihəsi üzrə Blue Marine Fondu ilə əməkdaşlığa başlamışıq. Bu çox maraqlı layihə olacaq. Başlıca vəzifəmiz bütün bu gözəl heyvan növlərini mühafizə etməkdir. Biz nə qədər texnoloji təşkilat, tarixi abidə, və mədəni artefakt ortaya çıxarsaq da, heç nə təbiət qədər gözəl və müqəddəs ola bilməz. Təbiətin müalicəvi gücü var və o bunu bizə qarşılıqsız olaraq verir. Hər kəs təbiətin və planetimizin mühafizəsinə kömək etmək üçün əlindən gəldiyi qədər töhfə verə bilər. Hər kiçik addım müsbətə doğru dəyişikliyə səbəb ola bilər. Sonra Heydər Əliyev Fondunun vitse-prezidenti ölkəmiz və ID İctimai Birliyinin fəaliyyəti ilə bağlı auditoriyanın çoxsaylı suallarını cavablandırdı.
Şərqi Avropa üzrə Regional Ətraf Mühit Mərkəzinin icraçı direktoru Marta Jigetti Boniferta IDEA-nın fəaliyyətini yüksək dəyərləndirdi və digər təşkilatların IDEA ilə birgə fəaliyyətinin faydalı olacağına əminliyini bildirdi. Bu məsa ətrafında əyləşən bir çox tərəflərlə, həmçinin IDEA ilə işləməkdən məmnunuq. Mən ümid edirəm ki, Leyla Əliyeva gələcəkdə vacib təşəbbüs kimi bu işləri davam etdirəcək və burada toplaşanlar da bu təşəbbüsə qoşularaq yerlərdə uşaqlarla və gələcək nəsillərlə bağlı müəyyən nailiyyətlər əldə edəcəklər. Çünki yalnız birlikdə biz planetimizi daha yaxşı məkana çevirə bilərik.